Stadionlar səssiz olanda adlanır bu film. Çox maraqlı filmdir. Yəqin ki, təqdimat mərasimi baş tutub. Əsas odur ki, Qurban müəllimə çox maraqlı hisslər yaşadıblar, keçmişə qaytarıblar və o hissləri sujetdə də dilə gətirəcək. Azərbaycan kinosu tarixində ilk dəfə Məşqçi haqqında bədii film ərsəyə gətirilib. Bir vaxtlar milli komandanın şərəfini qormuş futbolçu. Hazırda Qarabağ klubunu dünya arenasına çıxarmağı bacaran baş məşqçi Qurban Qurbanova həsr edilmiş Stadionlar Səssiz Olanda adlı idman dramının premyerası Nizami Kino Mərkəzində baş tutub. Təqdimatda idman ictimaiyyətinin nümayəndələri, incəsənət xadimləri, siyasətçilər, filmin yaradıcı heyəti iştirak edirdi. Filmə əsəyə gəlməyə 6 ay vaxtımız var idi. Ssenarini işlədik, sonra hazırlıq dövrünə başladıq. Sentyabr ayında çəkilişlər oldu Bakı və Zaqatala rayonunda. Və oktyabrın birindən demək olar ki, biz post-production mərhələsinə başlamışıq və filmi hazır etmişik. Siz inanın ki, mən Çingiz xanı oynasaydım və ya Temur Ləngi oynasaydım, başqa bir tarixi bir sərkərdən oynasaydım, mənim üçün daha rahat olardı ki, mən öz hisslərimi boğmazdım, o gələn orqanikamı boğmazdım, mən bu qədər texniki yanaşmazdım. Çalışdığım qədər, məhz bu günü düşünərək, nəticə etibarı ilə oynamağa çalışdım. Bilmirəm, o da tamaşaçıların ixtiyarına buraxmışıq, görək, üzümüz alnımız açıq olar. Üz ağ çıxat bu imtihandan da. Mən belə düşünürəm. Amma əsas qəhrəman özü bəyəndi. Qurban müəllim özü bəyəndi. Filmdə 51 yaşlı mütəxəssisin uşaqlığı, yeni yetməlik və gənclik dövrü, həmçinin Qarabağ klubu ilə Çempionlar Liqasındakı uğurlu məşqçilik fəaliyyəti əks olunub. Filmin nümayişindən sonra yaradıcı heyətlə yanaşı səhnəyə dəvət olunan Qurban Qurbanovun, qardaşı Musa Qurbanovun onun üzərində çəkdiyi əziyyəti yada salarkən kövrəlməsi diqqətdən yayınmadı. Musanın qardaşımın əskərlikdən gələndə ki epizodu, hansı ki mənim oyunuma baxırdı, məşqimə baxırdı, o epizod mənə çox təsirlədi və bir də ki, ilk maaşım, əmin o hissədə, deməli, İlk maaşım idi, 17 yaşım vardı səhv etmirəmsə, bəlkə də 16 yaşım var idi. 70 manat maaş almışdım və o 70 manatla stadionu alıb düşmüşdüm bazara, öz Zaqatala bazarına və 40 manatlıq evə bazarlıq eləmişdim. Və 40 manatı bazarlıq eləmişdim, evə də gəlmişdim və evdə də tək anam idi və əlimdə əmin o bazarlıqla girmişdim içəri və xeyli şeylər almışdım. Bir də o hissə mənə çox təsirlədi belə, hansı ki o günlərə qayıtdım. Amma ümumi mən belə çox maraqlı oldu. Çox da üstünə getmədim, təvəz. Uşaqdır. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə ərsəyə gələn ekran işi noyabrın 30-undan etibarən bütün kinoteatrlarda nümayişə çıxarılacaq.